Xalq artisti, dünya şöhrətli xanəndə Alim Qasımov Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşüb. Bu barədə Qaynar Info'ya sənətkarın özü məlumat verib. O bildirib ki, Türkiyə Prezidenti konsertdə xanəndədən Sarı Gəlin mahnısını oxumağı xahiş edib. Konsert Dubai'da keçirilib. Orada Azərbaycanın böyük bir sərgi layihəsi vardı. Dedilər, tədbirə Türkiyə Prezidenti də qatılacaq, amma qaydalara görə oturmayacaqdı, gəlib elə keçib gedəcəkdi. Biz oxuyanda gəldi, baxdı, konsertin sonuna kimi oturdu, bizi dinlədi. Sonra bir Sarı Gəlin mahnısını da xahiş elədilər. Fərqanə xanımla onu da oxuduq. Sonra səhnəyə çıxıb bizi təbrik elədi və Azərbaycan muğamlarını, musiqisini yüksək qiymətləndirdi.